Deməli belə, indi isə sol traderların mənfi tərəfləri haqqında danışaq. Sol traderın mənfi tərəfi birincisi odur ki, məsəl üçün burada ada gördüyünüz ki, owner is personally liable for all debts. Yəni bütün borclara görə birbaşa həmin sol trader məsuliyyət daşıyır. Bunu nəyə görə burada belə qeyd edirik? Çünki növbəti o limit liability company-də biz görəcəyik ki, bu biraz fərqlidir. Yəni bu da birbaşa olaraq fərdi sahibkarın mənfi tərəfi sayılır ki, borclara görə özü məsuliyyət daşıyır. Personal property may be vulnerable for debts and other business liabilities. Bu nə deməkdir? Həmin fərdi sahibkarın öz personal property, yəni öz sahib olduğu, belə deyək də, əsas vəsaitlər filan, yəni aktiv, belə deyək də, özünün sahib olduğu əsas vəsaitlərə görə, özü, yəni bütün borclara görə onlar təsir eləyə bilər onun əsas vəsaitlərinə. Yəni ola bilər ki, hansısa bir banka borcu olsun, ora girov qoysun və borcu qaytara bilməsə və onun, yəni ki, belə deyək də, gəlib kompensat, nə deyirlər, şey eləyə bilərlər, konfiskavat eləyə bilərlər onun əsas vəsaitini, yəni əlindən ala bilərlər. Bu da birbaşa olaraq, yəni ilk hələ birinci A variantda qeyd olunduğu mənfi tərəfindən birbaşa olaraq demək olar ki, bağlıdır. Daha sonra burada üçüncü C variantında deyir ki, böyük, yəni kapital qoya bilmirlər. Çünki təkdirlər adamlar və onların maksimum, yəni qoya biləcəkləri məbləğ özlərinin savinglərindən, personal savinglərdən, personal savinglərdən və overdraftlardan, yəni banklardan götürülmüş pullardan qoya bilirlər də, belə çox kapital qoya bilmirlər. Partnershipdə, məsəl üçün, limited liability company-də burada çox adam həmin şirkətin, biznesin qurulmağında iştirak edir və daha çox pul yığılır kapitala. Amma sole trader-da bu belə mənfi tərəfi budur ki, tək adam olur və çox investisiya edə bilmir həmin şirkətə. Daha sonra may lead to long working hours. Bu deməkdir ki, sole trader ola bilər ki, employer-ları olmasın, yəni işçiləri olmasın və daha çox saat işləyə bilsin də özü. Bu da onun bir mənfi tərəfi kimi sayılır. Yəni sualda hardasa düşə bilər, amma çox görməmişəm mən buna aid belə bu tip sual. Daha sonra deyir ki, maybe issues of continuity of business in event of death or illness the owner. Ha. Deməli ola bilər ki, deməli bizim sole trader xəstələnə bilər və yaxud rəhmətə ölə bilər, rəhmətə gedə bilər. Bu halda şirkətin artıq şirkət da davam eləməyəcək də işləməyə. Çünki birbaşa olaraq həmin o sole traderdan asılıdır. Dediyimiz kimi, yəni indi növbəti partnershipdə və limited liability company-də bunun əksini görəcək. Çünki orada tək adam deyil də. Yəni birinin problemi olsa digər davam eləyə biləcək biznesi. Amma sole traderın mənfi tərəfi budur. Yəni, birbaşa olaraq bir nəfərdən asılı olur deyə belə problemlər yaşana bilər. Sole trader olmağın üstün tərəfləri nədir? Limited paperwork. Bu nə deməkdir? Yəni sənəd deyirlər. Yəni qanunvericiliklə bağlı fiziki şəxs, fərd sahibkar olmaq üçün çox belə sənədləşmə filan lazım deyil. Yəni çox asandır. Ona görə də therefore cost in establishing this type of structure. Yəni daha az xərclə fərdi sahibkar olmaq olur. Nəinki limited liability company və yaxud başqa bir şirkət. Rahat bəy də, Ayşən xanım da